mən Laçınlanam. Allah verdi, bana Tanrı verdi olur. Ölkəm, xəstəyəm, heç yerimdə yoxdur. Ciyarımda şiş var. Yemək içməyim də olur da, olmur da. Soyuqda da yatıram xəstəliyim. Biraz da üstəliyir. Kuruşka meykanüsündə nə qədər yatarlar. Çox əziyyət çəkirəm mən. Allahı. İki aydır düz buradayım. Elə gün olur, mən çay içmirəm. Gecə gündüz mən buradayım. Nə biləm, xahiş edirəm, mənə kömək edin. Çox sağ olun. Ayrı sözüm yoxdur. Cənab prezidentdən də xahiş edirəm. Mehriban xanımdan xahiş edirəm. Mənə sığınacaq versinlər. Gedim yaşayım orada. Ayrı, heç nə deyə bilmərəm.